Salam, hörmətli və dəyərli maçlar almış izləyicilərimiz. Bugün sizlərə Maşlar qəsəbəsində belə bir gözəl 4 otaqlı evi tanış edirəm. Hal-hazırda gördüyünüz kimi evimizin həyətindəyik. Evimiz ümumi 2 sotun içindədir. Yerdən kürsülüdür. Alt hissəsi gördüyünüz kimi geniş belə bir podvaldandır. Yani rahat keçid eləmək olur evin alt hissəsinə. Evin ön tərəfində belə bir kiçik də olsa torpaqlıq sahə var ki, əkin əkmək üçündür. Bu yandan sol tərəf evin arxasına və yan tərəfə keçid mümkündür. İndi keçək evin otaqlarına tanış olaq. Evimizin deməli bu hissəsində belə bir teras var. Yəni mətbəxtdən gördüyünüz kimi qapı var burada. Mətbəxtdən birbaşa terasa çıxışı var. İndi gedək evin otaqlarını tanış olaq. Bu da evimizin koridor olan hissəsidir. Onu qeyd edək ki, koridor, mətbəx, sanuzel isti polandı. Gördüğünüz gibi yer böyle bir granittendi, mermerlendi böyle. Buradan sağ tarafta konum otağıdır. Sol sıra küçük bir yatak otağı. Qeyd etmək lazımdır ki, evimiz cüttaşlandı. Burada belə bir geniş yataq otağıdır. Burası ise sonuncu yataq otağıdır. Bu sonunda ise bura sanuzeldir. Aksesuarlarına kadar yığılacak. Ev tam təhvil verilecek. Onu da qeyd edelim ki, evimizin deməli, sənədi çıxarışdır, kupçadır, paket kupça, evin de torpağın da çıxarışı var, yani ipotekaya yararlıdır. Qiyməti gəldiyisə evin qiyməti 78 bin manat deyilir. 78 bin manat start qiymətdir, real alıcıya endirim var. Əlaqə nömrəsi aşağıda qeyd olunub, bizi izləməyi unutmayın. Səhifəyə keçib digərlərlə tanış ola bilərsiniz. Sağ olun.